Azərbaycan ordusunun generalı Polad Həşimovun ölümü ilə yadda qalan əməliyyatı icra edən erməni zabit məhv edilib. General Polad Həşimova qarşı qəsd əməliyyatı icra etmiş şəxs Ermənistan ordusunun ulduzlarından biri 44 yaşlı Ruben Sənəmyan öldürülüb. Ermənistan Prezidenti Armen Sarkisyanın 21 avqust 2020-ci il tarixli fərmanı ilə Kapitan Sənəmyana Milli Qəhrəman adı verilmişdi jurnalist bildirib.